O vaxtı nənəm deyərdi ki, oturun xalçanın qabağında xalça örgənin, xalça qızın gəlinin abrı həyasıdır. Çox maraqlı və çox dəyərli, çox qiymətli bir sənətdir, xalça sənədi. Yox, heç vaxt atmarıq. Ona görə ki, bizim demək olar ki, gözümüzü açmışıq, zəhmətinə baxmayaraq bizim gəlir mənbəyimiz olub xalça. Satmış, toxumuşuq, valideynlərimiz aparıb satıb, bax, qızlara cehiz alıb, bax, oxutub, oxuyanı, oğlanlarımızı oxutub. Hətta cehiz verib, valideynlər birinci fikirləşirdi ki, bu qızın birinci bahalı cehizi əl xalçası olub. Özü də bir var indiki bıçaqla, yəni texniki üsulla yox, o sırf əl əməyidir. Fərqi də, Pirəbədil xalçasının fərqi də ona görədir ki, yəni ipi də yundan hazırlanır, almırıq, alınmır. Boyası da təbii boyalardır, qoz qarğından, qara rəngin, bax. Ağı da o dağda var o yanda, çıxır, yerin altından çıxır, onu tapır, gətirirdilər, bişirirdilər, ağ rəngi asobu ondan alırdılar. Sonra alma qabığından, palıd qabığından, hərə öz yəni, palıdını palıd qabığından. Pirəbədil xalçalarının iki üstünlüyü var. O da ondan ibarətdir ki, bir əl əməyidir, texniki heç bir üsuldan istifadə olunmur. Bir də ki, təbii boyalardır, iplərimiz təbii boyalardandır. Bir işi var xalçanın, toxuduqca ayrılmırsan, heç bilmirsən ki, gecə saat neçədir. Durmursan, xalçadan ki, durun, bir mənə yuxum gəldi, belə deyək. Xalçadan ayrılmırsan, o qədər o maraqlı, yəni sevəsən də gərək. Əsas da odur ki, onu sevəsən, gücünə oturtum məni burada, mən xalça toxuyum, o bilməz. Xalça qışda toxunur, qış ayında toxunur. Yaza xalça qalanda tənbəl deyərdilər. Noruz bayramına qədər xalçalar kəsilərdi. Xalçalar kəsilərdi, yaz işləri gəlir axı, yay işləri gəlir axı. Yay işləri qutardı, sezon qutardı, yenə payızdan analarımız, nənəlimiz yayda ipi hazırlayıb, rəngləyib, qoyub, yenə xalçalar toxunardı. Onda olan dərinlikləri xalçadan başı çıxan bilir. Hələ belə baxırsan da, bax, bax, bu xalçaların, bunlar hərəsi bir gözün nurudur. Hamı bir-bir toxunub, bir-bir ilməyə sarınıb, 2 metrə uzunu var. Adıba ipi cəhrədə eyrəndə belə, əlçimlə. Ona marağın, sevgin olmasa, heç vaxt onu yəni, ərsəyə gətirə bilmərsən. O yunla, o əlçimlə danışırsan, sanki danışırsan. Yəni, bilməsən, ona ilə, sevgin olmasa ona, heç vaxt onu ilə ərsəyə gətirə bilmərsən. O yunla sanki danışırsan, ürəyində o ip olur gedir.